Ağa Mehdiyev narkomaniyanın acı fəsadlarına diqqət çəkmək məqsədilə həyata keçirdiyi yürüşə Biləcərə qəsəbəsindən başlayıb. Ötən ilin son günü yürüşə başlayan gənc 170 kilometr məsafəni 8 günə qət edərək yanvarın 7-sində Quba şəhərinə çatıb. O qərara gəldim ki, bu cür piyada yol gedərək, biraz bir canlı interaktivliklə elə bir yol gedirsən, səninlə sosial media vasitəsilə əlaqə yaradırlar, insanlar fikirlər soruşurlar və bu ideyanı daha qabartmağa, daha geniş yaymağa zəmin yaradır. Ağanın 29 yaşı var. Özü jurnalistika ixtisası üzrə təhsil alıb, eləcə də bir çox proqramlar üzrə xarici ölkələrdə iştirak edib. Dünyanın 35 ölkəsində 170-dən çox şəhərində olub. Bu yürüş isə onun üçün ilk deyil. Mən bundan əvvəl Estoniyadan İspaniyaya qədər velosiped vasitəsilə 72 gün yol getmişəm. O zaman ekoloji problemlərə diqqət çəkmək istəyirdim. Qəhrəmanımız deyir ki, həyatda bir hədəfin varsa, ona çatmaq üçün mütləq əziyyətə qatlanmalısan. Ətrafında çox adam olmasa belə. Hədəfə doğru gedərkən tək qalmaqdan da qorxmaq lazım deyil. Yolda görənlər məndən hardan gəlib hara gedirsən deyə soruşurdular, mən də onlara məqsədimi izah edirdim. Düşünürəm ki, məsələyə onların da diqqətini çəkə bilmişəm. Gələcəkdə bir sıra fikirlərim var ki, onun reallaşması daha da müsbət nəticələrə gətirib çıxarda bilər və indi insanlar da yazdılar, biz sizə qoşulmaq istəyirik belə bir projelərdə. Elnur Teymurov, Toğrul Quluzadə, ATV Xəbər.